Elman müəllim, prezident İlham Əliyev Fransa səfəri zamanı bir sıra yüksək səviyyəli görüşlər oldu. Eləcə də Fransa prezidenti Emmanuel Macronla görüşdü. Bu görüş Azərbaycan-Fransa münasibətlərinin inkişaf dinamikasına necə təsir edəcək? İlk növbədə bilirsiniz, səfərin əhəmiyyətini şərtləndirən amil odur ki, Fransa dünya siyasətində çox böyük çəkiyə malik olan dövlətdir. Fransa BMT Təhlükəsizlik Şurasının 5 daimi üzvündən biridir. Və eyni zamanda Fransa bizim ən ağırlı problemimiz olan Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi prosesində 3 həmsədr dövlətdən biridir. Yəni həll prosesinin tapşırıldığı 3 ölkədən biri məhz Fransa dövlətidir. Və bu məntiqlə yanaşdıqda təbii ki, bu səfərin çox böyük əhəmiyyəti var. Və cənab İlham Əliyevin bu səfəri çərçivəsində çox dinamik görüşlər keçirilib. Fransanın siz təsəvvür edin ki, çox nəhəng bir 11 şirkətin rəhbərliyindən danışıqlar aparılıb. Və bu danışıqlar nəticə etibarilə Azərbaycanla Fransa arasında iqtisadi əlaqələrin, nəqliyyat sahəsində əlaqələrin, kosmik fəzada, bu sferada, kosmik sənaye sahəsində əlaqələrin inkişafı üçün, kənd təsərrüfatının əlaqələrin inkişafı üçün, eyni zamanda bu deməli səfər bütövlükdə iki tərəfli münasibətlərin daha geniş spektrinə dair məsələ müzakirəsi baxımından olduqca əhəmiyyətli bir səfərdir. Və nəzərə alsaq ki, iki dövlətin arasında mədəni sahədə də çox ciddi əlaqələr mövcuddur və cənab İlham Əliyev də bunu xüsusilə vurğuladı ki, İki dövlətin arasında münasibətlərə qiymət verərkən xüsusilə qeyd eləyək ki, 15 şəhərimiz deməli dostluq münasibətində olan şəhərdir, qardaşlaşmış şəhərlərdir. Eyni zamanda humanitar sahəyə toxunarkən mən ölkənin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın deməli xidmətlərini xüsusilə qeyd etmək lazımdır. Nəzərə alsaq ki, hələ Mehriban xanım Milli Məclisin deputatı olarkən məhz Azərbaycan-Fransa parlamentlər arası dostluq qrupu rəhbərliyi edirdi. Və məhz Mehriban xanımın bu fəaliyyəti sayəsində Azərbaycanda Bakı şəhərində bir fransız liseyi açılmışdı. Eyni zamanda Azərbaycan fransız universiteti fəaliyyət göstərir. Yəni bunlar onu göstərir, bir daha təsdiqləyir ki, bizim münasibətlərimizin çox geniş dinamikası var və cənab İlham Əliyevin, ölkəmizin prezidentinin bu səfəri deməli, münasibətlərimizin bundan sonraki inkişafı üçün də yeni imkanlar açır. Və mən bir məqama da toxunmaq istəyərdim. Hələ 1993-cü ildə Ulu Öndər Heydər Əliyev hakimiyyətə gələrkən onun ilk rəsmi səfəri məhz Fransa olmuşdu. Və Fransanın o zaman Total və Elf Akiten şirkətlərini Azərbaycan neftinin istismarına cəlb edilməsinə nail olmuşdu. Və ən böyük bu səfərin nəticəsi də olmuşdu ki, artıq Azərbaycanla Fransa arasında dostluq münasibətlərinin əsası qoyulmuşdu. Və bu günlərdə Azərbaycan Prezidenti İlham Əliyevin Fransaya səfəri və həmkarı Macron ilə apardığı danışıqlar bir daha bütün dünyaya nümayiş etdirdi ki, bəli, Azərbaycanla yalnız iki tərəfli, qarşılıqlı, faydalı, bərabər hüquqa söykənən münasibətlər, bir-birinin daxili işlərinə qarışmama prinsipindən qurulan münasibətlər həmişə səmərəli olur və bugün Azərbaycan-Fransa münasibətləri kontekstində də biz belə qiymətləndirə bilərik. Elman müəllim, həftənin əsas siyasi hadisələrindən biri İtaliya prezidenti Sergio Mattarella'nın Azərbaycana səfər etməsi oldu. İtaliyanın ATT sədrliyi etməsini, eləcə də İtaliya ilə Azərbaycan arasında sıx iqtisadi əlaqələrin olduğunu nəzərə alsaq, bu səfərin yekunlarını necə qiymətləndirmək olar? İtaliyada böyük yeddiliyin üzvüdür, böyük iqtisadi potensiala malik olan dövlətdir. Dünya siyasətində öz yeri, öz çəkisi olan bir dövlətdir. Və bizim üçün İtaliyanı əhəmiyyətli edən məqam həm də onunla bağlı ki, İtaliya həm də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli missiyasının üzərindən götürən ATT-in Minsk qrupunun üzvüdür. Ona ilk sədrlik eləyən elə tərəflərdən biri məhz İtaliya olub. Və eyni zamanda İtaliya hal-hazırda ATT sədrlik eləyir. Və İtaliyanın prezidentinin Bakıya səfəri zamanı onu müşahidə edən nazirlərdən biri həm də İtaliyanın xarici işlər naziri idi. O şəxs ki, o həm də ATT sədrlik eləyir. Bax, məsələyə bu kontekstdə yanaşdıqda, deməli biz bu səfərə qiymət verərkən Azərbaycan-İtaliya münasibətlərinin siyasi dialoq, iqtisadi əməkdaşlıq və iqtisadi əməkdaşlıq deyəndə xüsusilə də deməli müxtəlif sferalar üzrə bu həm kənd təsərrüfatıdır, bu nəqliyyat sferasıdır, enerji təhlükəsizliyi məsələləridir. Bax, bu kontekstdə qiymət versək olduqca düzgün olardı. Və həqiqətən də cənab Materialan bu səfəri həm də o baxımdan dəyərli idi ki, bu ilk dəfədir ki, məhz
İtaliyanın dövlət başçısı Azərbaycan səfərə gəlir. Bu çox mühüm bir faktdır. Həm də o Azərbaycan paytaxtında olarkən belə bir ifadə işlətdi. Dedi ki, Azərbaycan İtaliya üçün çox mühüm tərəfdaş bir ölkədir. Amma regiona qayıtdıqda isə region baxımından qeyd etdi ki, regionda İtaliyanın əsas tərəfdaşıdır. Axı regionda digər oyunçular var, digər dövlətlər var. Amma məhz Azərbaycanı İtaliyanın əsas tərəfdaş kimi qiymətləndirdi. Və bizim əlaqələrimizin inkişafı üçün bugün sözün həqiqi mənasında çox ciddi baza var. Və bu səfər bir daha nümayiş etdirdi ki, İtaliya və Azərbaycan bir-birinin qarşılıqlı maraq dairəsində olan dövlətlərdir və İtaliyanın prezidentinin səfəri çərçivəsində həm onun ADU Universitetində tələbələrin çıxışı zamanı, qarşısında çıxışı zamanı o nitqində, onun çıxışında, eyni zamanda Sumqayıtda bilirsiniz ki, orada açılan zavodun, polimer zavodunun açılış mərasimində iştirakı, Azərbaycan-İtaliya birgə deməli, biznes forumunda iştirakı, Azərbaycan prezidenti və İtaliya prezidenti birgə bu proseslərdə iştirakı bir daha göstərdi ki, həqiqətən də iki dövlətin iqtisadi əlaqələrin inkişafı üçün çox yaxşı baza var, çox yaxşı imkanlar var və bu imkanlardan maksimum istifadə etmək lazımdır. Həm İtaliya prezidentinin Azərbaycana səfərində, həm də Azərbaycan prezidentinin Fransiya səfərində əsas müzakirə mövzularından biri Dağlıq Qarabağ məsələsi oldu. Sizcə bu səfərlərin münaqişənin nizamlanmasına necə təsir olacaq? İtaliya prezidenti ilə aparılan danışıqlarda, eyni zamanda Fransiya səfəri zamanı həm Fransanın senatın rəhbəri Gérard Larcher ilə aparılan danışıqlarda, həm İtaliyanın Milli Assambleyasına rəhbərlik eləyən deməli, François Rouget ilə aparılan danışıqlarda əsas diqqət mərkəzindən saxlanılan məqamlardan biri məhz münaqişənin tənzimlənməsi ilə bağlı məsələ oldu. Və sevindirici haldır ki, bu məsələlərdə İtaliyada, Fransada Azərbaycan haqlı mövqeyini müdafiə elədi. Məsələn, Macron açıq şəkildə söylədi ki, bundan sonra Fransa həmsədr olaraq bu məsələlərdə daha böyük fəallığı nümayiş etdirmək niyyətindədir və bu həm də Macron bunda maraqlıdır. Eyni zamanda İtaliya prezidenti bu münaqişənin məhz beynəlxalq hüquq prinsipləri çərçivəsində və xüsusilə də BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələr çərçivəsində həlli ideyasını dəstəkləyir. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, BMT-nin məlum qətnamələrində aydın şəkildə yazılıb ki, Ermənistan Azərbaycanın işğal olmuş ərazilərindən öz işğalçı qüvvələrini tamamilə qeyri-şərtsiz çıxarmalıdır. Yəni, faktiki olaraq materialla bu bəyanatında, bu mövqeyində elə bu ifadələr səsləndirir. Yəni, Azərbaycan ərazi bütövlüyünü tanıyır, suverenliyini tanıyır və eyni zamanda sərhədlərin toxunulmazlığın ideyasını müdafiə edir. Yəni, bunun İtaliyanın prezidenti olaraq əgər o 4 o məlum qətnamənin istinadən münaqişənin həllini istəyirsə və bunu dilinə gətirirsə, əslində bunun, necə deyərlər, aydın mənası o deməkdir ki, məhz ərazi bütövlüyü əsas prinsipdir. Və xüsusilə də, biliriz ki, İspaniyada yaşanan o separatizm dalğası fonunda bugün Avropa liderləri çox gözəl dərk edirlər ki, beynəlxalq hüququn ərazi bütövlüyü və xalqların öz müqəddəratını təyin etmə prinsipini paralel gətirdikdə, onda manipulyasiyalar imkanlar artır və münaqişələrin həlli imkanları buxovlanır. Və məsələyə bax, bu kontekstdə yanaşdıqda hesab edirəm ki, bax, məhz hər iki dövlətin başçısının beynəlxalq hüquq prinsiplərindən bəhs etməsi və eyni zamanda 4 qətnamə istinadən münaqişənin həlli ilə bağlı fikirlər səsləndirməsi çox müsbət haldır. Həm də bilirsiniz, bu hər iki biz səfərlərə, həm İtaliyanın prezidentinin səfəri, həm də Fransa prezidentinin ilə aparılan danışıqlar və o görüşlərə qiymət verərkən bir məqama da xüsusi diqqət yetirməliyik. Bu da onunla bağlıdır ki, Azərbaycan Avropa İttifaqı ilə hər tərəfli saziş üzərində iş aparır və bu sazişin imzalanacağını biz gözləyirik. Və nəzərə alsaq ki, İtaliyada, Fransada, xüsusilə Fransa Avropa İttifaqının həlledici iki dövlətindən biridir, yəni Almaniya ilə yanaşı. İtaliya böyük söz sahibi olan bir dövlətdir və hər ikisinin, dövlətin rəhbərlərinin mövqeyində biz nəyin şahidi olduq? Hər iki dövlətin başçısı çox böyük ümid bəsləyir ki, tezliklə Avropa İttifaqı Azərbaycan arasında o haqqında bəhs olunan sənəd imzalanacaq
və ölkələri, yəni Fransa və İtaliya bu sənədin imzalanmasına maraqlı olduğunu ifadə edirlər. Və hətta Azərbaycan prezidentinin Fransiya səfəri, eyni zamanda İtaliya prezidentinin Azərbaycana səfəri bu həmin sənədin imzalanmasına müsbət təsir edəcəklə bağlı fikirlər səslənməkdədir. İlham müəllim, təşəkkür edirik vaxtınızı ayırdığınız üçün. Sağ olun. Xatırladaq ki, studiyamızın qonağı Milli Məclisin deputatı, siyasi elmlər doktoru professor Elman Nəsirov idi. Biz həftənin əsas siyasi hadisələrini müzakirə etdik.